22 min manata, bəli. 22 min verirsən, 3 otaqlı sənə ev verirəm. Evə bax. Kombisinə qədər var, şəxsi tikili evdir. 22 min manat ilkin ödənişdən. Bəli. Bugünkü gündə qazı, işığı, suyu olan 22 min ev yoxdur. Burada da artıq nə söz qoymağa. Bir dənə burada geniş yataq otağıdır. Bütün otaqlarda radiator var. Evin ünvanı Hökməli Qobi yolundadır. Polis bölməsi tərəf. Buradan da gəldi. Burada bir dənə mətbəxdir. Mətbəxdə də genişdir. Pəncərəsi öz həyətinə baxır. Yataq otası görünür. Suyuna qədər var. Qazı, işığı, suyu, yəni heç birindən korluq çəkməyəcəksən. Hamısı var. Qiyməti, ümumi qiyməti 22 min ilkin ödənişdən. Hamısını göstərəm sonra gedirəm. Zala girəndə qiyməti haqqında məlumat verəcəm. 22 min ilkin ödənişdən ümumi qiymət düşəcək sənə 38 min manata. Nəqd eləsin amma 35 minə. Real puldan gəl, yenə də yiyəsi ilə danışarsan, valla gözəldir. Ölçüyə bax, otağın ölçüsü çox genişdir. Bura böyük zalıdır. Həyəti də var, həyətində bisetkası da var. Mən çıxıb bir dənə çöydən tanış alaq, oradan da Xudahafiz. Gedək, kim də evini satırsa, əlaqə saxlasın, tez vaxtda yoluna qoyun. Bugünkü gündə kreditlə ev tapmaq çox çətin məsələdir. Pulun dəyəri günü-gündən ölür, evlərin qiyməti qalxır. Yəni burada həyətidir. Yəni həyəti normal genişlikdədir. Yəni çox da balaca həyəti yoxdur. Burada plus bisetkadır, bura pilləkəndir. Bir dənə pilləkən yığdırdın. Su baseynasına qədər burada var. Buradan da gəldin. Podvalı da oradan. Evin böyür başına fırlana bilirsən. Yəni əlaqə saxlayın. Yola da çox uzaq məsafə deyil. 350 metr, 400 metr arası var. Maksimum 400 metr arası var yoldan. Yer normal yerdədir. Yan görəsə hamısı yaşayışın, sırf yaşayışın içindədir. Üstü də paketdir, düz deyil. İstəyirsə bir də üstünü göstərək. Arxaya get, üstünü göstərək. Üstü paket evdir. Əlaqə saxlayın, yoluna qoyağın. Sağ ol.